sən mənim nəyimsən? Axı, bilmirəm. Gəh mənə yaxınsan, gəh də ki uzaq. Bəzən soyuyaraq buza dönürsən, bəzən də açırsan isti bir qucaq. Bəzən güldürürsən qəmli üzümü, bəzən də bir sözlə demə salırsan. Bəzən ürək ritmim sənlə köklənir, bəzən də bu ritmi demə salırsan. Sən mənim nəyimsən, axı bilmirəm. Gəh mənə doğmasan, gəh da ki yatsan. Gəh məni dünyadan soydan insan, gəh dünya içində başqa həyatsan. Bir an gözlərimin gülüşmən bəyi, bir anda olursan canıma qənim. Dostumsan, sevgilim, çaşıb qalmışam. Axı sən mənim nəyimsən, nəyimsən mənim.